Məhəbbət müəllim, biz əsgərlərin görüşünə gələndə bir neçə müğənniyə zəng elədik. Amma təəssüflər olsun ki, onların hamısı toyu olduğuna görə əsgərlərin görüşünə gəlmədilər. Amma biz sizi həmişə burada görürük, əsgərlərin arasında. Vaqif müəllim, ən əvvəla kim neynir özü bilər, o bizlik deyil. Düzdür, belə bir oldu, bir neçəsinə zəng elədik, at çəkmirəm. Yəqin ki, sözünü götürər, buna şübhə yoxdur. Ancaq belədir ki, istər toy olsun, istər nə or olsun, mən çox özür istəyirəm, mənim həyatda bir dənə oğlum var. Siz də onun şahidisiniz ki, onu mən pasteldə qoyub gəldim. Yəni, kim neynir özü bilər. Ancaq vətən vətəndir. Əgər vətənin bugünkü günündə, yəni lap belə deyək, lap əziz gündə, bayram günündə gəlib əsgərlərimizi qarşısında çıxış eləmirlərsə, öz işləridir. Mənə belə gəlir ki, əgər əsl Azərbaycanlı, damarından Azərbaycan qan axırsa, əsl Azərbaycanlıdırsa, mütləq gəlmək lazımdır. O günləri yoldaşları biri dedi ki, bizim başqa nə əlimizdən gəlir? Bizim də topumuz, tüfəngimiz, səlməsimizdir, səsimizdir. Gəlib mütləq çıxış eləmək lazımdır. Bu öz yerində. Mənim bir arzum var, bir istəyim var. Bizim müdriklərin biri qonşu dövlətimiz Türkiyədə öz ailəsi ilə qonaq olub. O getdiyi yerdə ev yəsinin bir gözəl balası, qızı varmış və bunun da oğlu varmış. Türk qardaşına deyir ki, Azərbaycanda deyir, qardaş, istəyirəm sənin qızını alam oğluma. Deyir, yox, əfəndim, mən bu qızı çox baha satıram. Ülkəşi baha satırsan, səni kimi dostum var, milyon verərəm, milyard verərəm. Axır nəhayət deyir ki, yox əzizim, mən qızımı o günləri sənə verərəm ki, Azərbaycanın vahid manatını gətirəsən, ondan mən qızımı sənin oğluna verərəm. Yəni, bununla nə demək istəyirəm? Yəni, bu günlər Azərbaycan devlətinin vahid, müstəqil ordusu varsa, biz buna nətər sevinməyək, nətər biz bunların qulluğunda olmayaq. Birbaşa hamının borcudur ki, gəlsin bizim əsgərlərimizin qarşısında çıxış eləsinlər, öz sözləri ilə, musiqisi ilə, öz hərəkətləri ilə. Mən bir daha müstəqil Azərbaycan ordusunun bütün zabit heyətini, əskər heyətini, generallarını bu bayram münasibətilə təbrik edirəm. Yenə deyirəm ki, gün o gün olsun ki, bütün işğal altında olmuş torpaqlarımız azad olsun. Bax, bütün bu arzuları orada yerinə yetirək. Çox sağ olun, Məhəbbət müəllim. Mənim də bir arzum odur ki, o Bakı şəhərinin şadlıq evlərində oxuyan müğənnilər gəlsinlər, bizim bu əsgərlərimizi də sevindirsinlər. Yəni, o əsgərlərimizin də ürəyindən olardı. Vaqif, sən çox doğru deyirsən, əlbəttə ki, indi belədir ki, ataların bir sözü var, yovud olsa da deyəcəm buna. Deyir, qoyunu qoyun ayağından, keçini keçi ayağından. Kimsə gəlməyibsə bugün, bütün sənətçiləri onun ayağına yazmaq olmaz. O gəlməyən özü bilər. Onun da evladı böyüyür, onun da evladı əsgərliyə gedəcək. Onda yəqin ki, haqq öz yerini tapar. Ancaq, mən bütün hamıya deyirəm ki, bütün sənətçi yoldaşlarıma deyirəm ki, müğənnilərə deyirəm ki, heç vaxtı belə çağırışdan boyun qaçırmasın.